İsmimiz bizim tam dövre için om qanunudur. Həmçinin də bugünkü dərsimiz bizim elektrik hərəkət qüvvəsi və bu elektrik hərəkət qüvvəsində om qanunun müxtəlif formalarda özünü təzahür etdirməsi, yəni müxtəlif üç hala baxacaq burada. Deməli, tam dövrə nə deməkdir? Əslində, bizim belə bir dövrə çəksək, tutaq ki, burada rezistor qoyaq, bura lampa qoyaq və yaxud da burada ampermetr də qoyaq və açarı da qoyaq. Belə bir lampa çəksək, lampa deyirəm, dövrə çəksək, bu zaman bizim dövrəmiz iki hissədən ibarətdir. Bir xarici hissə, xarici dövrə aiddir, deməli nəyə? Naqillər, işlədicilər, cihazlar. Bunlar bizim xarici hissəmizdir. Bir də daxili hissə. Daxili hissə bizim bu cərəyan mənbəyimiz daxili hissə hesab olunur. İkisi bir yerdə bu olur tam dövrə. Bundan öncə biz baxdığımız om qanunu dövrə hissəsi üçün idi. Deməli, indi isə biz tam dövrə üçün baxacaq. İlk öncə cərəyan mənbəyini xarakteriz edən kəmiyyətlərdən başlayaq. Cərəyan mənbəyini xarakteriz edən kəmiyyət elektrik hərəkət qüvvəsidir. Onu qısaca EHG və Epsilondan belə deyək, işarə edirlər. Burada sizin çaşmağınızı istəmirəm. Yadınıza gəlirsə, mənim dediyim bir söz var idi ki, qüvvə həmişə vektorial kəmiyyətdir. Lakin iki qüvvə var ki, bunlardan biri EHG, elektrik hərəkət qüvvəsi, bir də optik qüvvə. Optik qüvvəni də biz keçəcəyik optikada, yəni linzalarda. Optik qüvvə skalyar kəmiyyətlərdir. Ona görə elektrik hərəkət qüvvəsi, unutmursunuz ki, qüvvə sözü olsa da orada skalyar kəmiyyət olduğunu unutmursunuz. Və bunun beynəlxalq sistemdə vahidi 1 voltdur. 1 voltu biz göstəririk joule böl kulonla, bundan əvvəl danışmışdıq. Açanda joule-u bilirsiniz ki, newton metr kimi də, kilogram metr kvadratı bölsün saniyən kvadratı kimi də aça bilərsiniz. Kulon da amper saniyə kimi açıldığından bizdə belə bir kilogram metrin kvadratı bölünmüş amper saniyənin kubu ifadəsi alınacaq. İndi elektrik hərəkət qüvvəsinin tərifini verək. Nədir elektrik hərəkət qüvvəsi? Deməli, burada yüklü zərrəciyi dövrə boyunca hərəkət etdirmək üçün kənar qüvvələr müəyyən bir iş görür. Həmin işi A kənarından işarə eləyək. Həmin işin, bu yükün miqdarına olan nisbəti verir mənə elektrik hərəkət qüvvəsini. Elektrik hərəkət qüvvəsi burada qoşulan heç bir cihazın nə müqamətindən, nə ondan keçən cəryan şiddətindən, nə ondan axan, nə ona düşən gərginlik düşküsündən asılı deyil. Yalnız, deməli, bu xarakteriz edir cəryan mənbəyini, ona görə də o ancaq cəryan mənbəyindən asılıdır. Cəryan mənbəyini xarakteriz edən ikinci kəmiyyət R-dir. Bu, daxili cəryan mənbəyinin müqamətidir. Buna daxili müqavimət deyirlər. Bunu da beynəlxalq sistemdə vahidi ilə müqamətin vahidi kimi bir ondur, sözsüz ki. Bu da ancaq cəryan mənbəyinə aid olan bir şeydir. Digər kəmiyyətlər bunu dəyişdirə bilmir. Yəni, məsəl üçün, batareya alırıq. Üstəndə batareya da cəryan mənbəyidir. Üzərində yazılıb 1,5 volt. İndi müqaməti nə qədər yazılıb orada mən onu görməmişəm. Bəlkə də axtarıb tapmaq olar. Onlar dəyişmir. Yəni, onlar ancaq cəryan mənbəyi dəyişəndə dəyişir. Məsəl üçün, maşının akumulyatorun üstündə yazılır 12 volt. Yəni, o da yenə dəyişmir. Siz orada nə inəsəz, o ancaq akumulyatorun, yəni həmin o cəryan mənbəyinin özünə məxsus belə deyək, xarakteriz edən kəmiyyətidir. O, ancaq cəryan mənbəyini başqa cür hazırlaşaq, gücünü başqa cür düzəltsək, onda o dəyişə bilər. Belə, EHG-ni biz bildik. İndi tam dövrə üçün om qanunu biz necə ifadə edirik? Qısaca çıxarılışını yazmayacaq. Məsələn, çıxarılışı Joule-Lenz qanunundan çıxır. Yəni, cəryan mənbəyində də istilik miqdarı ayrılır və xarici dövrədə də istilik miqdarı ayrılır. Ümumi ayrılan istilik miqdarı bunların cəminə bərabərdir. Oradan biz həmin bu düsturu çıxardırıq. İ bərabər olur epsilon R üstə gəl R-ə. Burada R-i bildik ki, daxili müqamətdir. Bu da onsuz da müqamətdir. Sadəcə burada bu R-i fərqləndirmək üçün, məsələlərə də aydın olmaq üçün ki, hansı müqaməti verib, xarici müqamət deyirlər buna. Yəni, xarici müqamət deyirlər. Yəni, rezistorun müqaməti, lampanın müqaməti, elektrolitin müqaməti və s. və ilaxı. Bu, xarici müqamət hesab olunur.
İndi suallardan biri nədir? Elektrik hərəkət qüvvəsindən danışdıq. Bu halla, yəni bu dövrə, bir dövrə qursaq, 3 hala baxacaq. Birinci suallardan biri əlbəttə ki, ola bilər ki, mən cərəyan mənbəyinin EHG-sini necə müəyyən eləyə bilərəm? Bunun üçün sadəcə bir dövrə çəkin mən, açar qoyun bu dövrədə və tutaq ki, burada bir rezistor var. Və mən nə etməliyəm? Əgər mən istəyirəmsə, cərəyan mənbəyinin elektrik hərəkət qüvvəsini müəyyən eləmək, onda mən açarı, K açarını açıq qoymalıyam və cərəyan mənbəyinin uclarına voltmetri bağlamalıyam. Bu zaman voltmetrin göstərişi mənə elektrik hərəkət qüvvəsini verəcək, EHG-nin, cərəyan mənbəyinin EHG-sini verəcək. Bunu daha açıq yazmaq istəsək, bu düsturla ifadə eləmək istəsək, dövrə açıq olanda siz bilirsiniz ki, cərəyan nə etməyəcək? Axmayacaq. Çünki bilirsiniz ki, cərəyan axmaq üçün lazım olan şərtlərdən biri dövrə qapalı olmalıdır. K açarı açıqdırsa, burada cərəyan axmır və müqavimət sonsuz olur. Xarici müqavimət sonsuz olur. Bax, bu birinci deməli halımız. Yəni bu halda həm də biz dedik ki, EHG-ni təyin eləyə bilərik. İkinci halda nə? Qısa qapanmanı ardıcıl demək istəyirəm sizə. Qısa qapanma nədir? Bu evdə də bir çox hallarda biz bununla rastlaşmışıq. Bir də görürsünüz ki, naqillərə çox güc düşür. Naqillər qızırlar və şit deyilən yerdən bir də görürsünüz ki, cərəyan atır. Yəni işıqlar sönür hansı bir otaqda, hansı bir yerdə, müəyyən birində. O deməli o zaman nə baş verir? O qızma baş verəndə əriyən qoruyucular olur. Onlar əriyirlər, ayrılır burdan dövrə. Deməli cərəyan mənbəyi xarici dövrədən ayrılır. Və başlayır cərəyanın içində. Bax bu formada cərəyan dolanmağa, qısa qapanır, qısa yol tapır. Buna görə buna qısa qapanma deyirlər. Və qısa qapanmada fikir versinizsə, bax burdan müqavimət keçmir də. Yəni xarici müqavimət sıfıra bərabər olur. Xarici müqavimət sıfıra bərabər olanda burada düstur alınır ki, I bərabərdir epsilon bölək R-ə. Buna qısa qapanma cərəyan şiddəti deyirlər və bu halda mənbə ən böyük cərəyan yarada bilir. Lakin bu cərəyan faydasızdır. Çünki heç bir şeyi burada işlədə bilmir. Biz onu cərəyan axmırsa dövrədən heç bir şey işlədə bilmir. Faydasız cərəyandır. Və dediyim kimi R bərabər olur sıfıra, qısa qapanma cərəyanın şiddəti yaranır. İndi mən İ-nin həm balaca R-dən asılı qrafikini çəkin. Bu düsturdan görsənir ki, İ-nin balaca R-dən asılı qrafiki tərs mütənasib qoyacağım mən. Və İ-nin böyük R-dən asılı qrafikini çəkim. İ-nin böyük R-dən asılı qrafikini çəkəndə R-ə 0 qiyməti verəndə fikir verirsinizsə R-ə 0 qiyməti. Nəyə görə mən burada R-ə 0 qiyməti vermədim? Çünki cərəyan mənbəyinin daxili müqaviməti heç vaxt 0 olur. Cərəyan mənbəyi varsa bunun daxili müqaviməti mütləq var. Ona görə R-ə 0 qiyməti vermədim. Birbaşa tərs mütənasib çəkdim. Amma burada bu şərtə görə, yəni qısa qapanma baş verəndə dövrədə cərəyan yalnız bu qısa bir yoldan keçəndə xarici müqaviməti mən 0 vermişəm. Deməli R 0 olanda konkret görsənir ki, cərəyan şiddətinin başlanğıc qiyməti olur. Həmin o başlanğıc qiyməti də biz demişik ki, o qısa qapanmadır. Yəni İ qısa qapanmanı qeyd eləyib tərs mütənasib mən burada nə etməliyəm? Çəkməliyəm. İndi 3-cü halı sizə göstərim. Yəni bu dövrədə, tam dövrədə 3-cü hal. Tam dövrədə 3-cü hal normal, yəni heç bir şey baş vermir burada. Həm R-in müəyyən bir qiyməti var, sonlu bir qiyməti var. Həm belə deyək də, hər dövrə də qapalıdır və belə deyək, göstərim mən bunu, dövrə qapalıdır. Deyək ki, burada müqavimətimizi qoyduq, voltmetrimizi qoyduq. Və bura bir ampermetr də qoyun, mən göstərim ki, ampermetrin göstərişi mənə nəyə verəcək, voltmetrin göstərişi mənə nəyə verəcək. O zaman bizim tam dövrə üçün ohm qanunumuz olduğu kimi yazılır, I bərabərdir R bölək R düsturundan. Voltmetrin göstərişi burada gərginlik düşküsüdür. U-du, I R-lə hesablanır. Burada bu I-nin qiymətini burada qoysaq, U üçün bir dənə də düstur alırıq, epsilon R bölək R üstə gəl R. Başqa bir düsturdan da istifadə edə bilərik. Bunu açsaq, məsəl üçün I, R üstə gəl R bərabərdir epsilona. I vur R üstə gəl I, R bərabərdir epsilona. Bu I, R mənə yenə də gərginlik düşküsünü verir. Burada mən başa düşürəm ki, mən U-nu tapmaq üçün belə bir düsturdan da istifadə edə bilərəm. U,
bərabərdir. Epsilon çıxaq, IR düsturundan da mən istifadə edə bilərəm. Yəni, bu hal üçün, dediyimiz R-in müəyyən bir qiyməti var, dövrə qapalıdır. Bu hal üçün voltmetrin göstərişini mən hesablayıram bunlarla. Və voltmetrin göstərişi bu düsturlarla hesablanır. Bəs ampermetrin göstərişi, ampermetrin göstərişi də bax, bu düsturuna müəyyən olunur. Burada hər şey öz yolunda gedir. İndi burada sözsüz ki, cərəyan mənbəyinin özünün faydalı iş əmsalı var. O faydalı iş əmsalını tapmaq üçün sözsüz ki, A faydalını A tama bölmək, P faydalını P tama bölmək. Burada da o düsturları açıb tökərək belə bir lazımlı düsturlar alırıq. U bölək epsilon vurulmuş 100% və yaxud U'nun yerinə sadəcə R qoyuruq, epsilonun yerinə sadəcə R üstə gəl R qoyuruq, vururuq 100%. Bu da tam dövrənin, yəni cərəyan mənbəyinin faydalı iş əmsalı. Cərəyan mənbələrini biz bir-biri neçəcək? Elə olur ki, yəni elə bir hadisə olur ki, elə bir şərait yaranır ki, biz cərəyan mənbələrinin bir neçəsini bir-birinə birləşdiririk. Onları biz ardıcılda birləşdirə bilərik, paralel də birləşdirə bilərik. Bizə hələlik, hələ ki, bizə məktəb proqramında paralel birləşmə olmadığı üçün ardıcı birləşməyi mən sizə göstərəcəm. Tutaq ki, mənə 3 cərəyan mənbəyi verilib və bunlar bir-birlərinə ardıcıl birləşdiriliblər. Bir də mən xarici müqamətdə göstərim burada ki, onu ilə bərabər. Hə, bir də mən sizə bir şey deyim. Ola bilər ki, burada xarici müqamət təkcə bir rezistordan ibarət olmasın. Bir neçə rezistor olsun, ardıcıl birləşsinlər və yaxud paralel birləşsinlər. O zaman adi qaydada dövrənin ümumi xarici müqamətini tapırsınız. Ardıcıl birləşmənin düsturlarından, paralel birləşmənin düsturlarından istifadə edərək. Dedik ki, cərəyan mənbəyini xarakteriz edən kəmiyyətlər epsilon 1-dir, yəni EHG-dir. Birincinin olsun EHG-si epsilon 1, ikincinin olsun epsilon 2, müqaməti də olsun R2, bununki də aydın məsələdir ki, R3. İndi burada mən yazım əvvəlcə ohm qanununu tam dövrə üçün epsilon R üstə gəl R. Neyləyəcəm? Ümumi həmin dövrə üçün EHG-ni tapacağım. Bunu tapmaq üçün neynəməliyəm? İstiqamət seçirəm və yaxud da ki, özüm elə baxıram. Müsbət, mənfi. Yəni, bilirik ki, bu müsbətidir, bu mənfisidir. Bu da müsbət, bu da mənfi, bu da müsbət, bu da mənfi. Və mən nə baxıram? Burada düzgün hamı ardıcıl düzgün yerləşdirilib. Yəni, qütbləri tərs düşən heç bir cərəyan mənbəyi yoxdur. Ona görə, ümumi epsilonu tapmaq üçün mən sadəcə epsilonları neynəyəcəyəm? Toplayacağım. Və bunlar ardıcıl birləşdiyinə görə, ardıcıl birləşmədə ümumi müqaməti tapmaq üçün toplamaq lazımdır. Onda ümumi daxili müqamət də bunların cəminə bərabər olacaq. Onda mən bu hal üçün ohm qanunu yazacağım. Epsilon 1, üstə gəl epsilon 2, üstə gəl epsilon 3, bölək xarici müqamət, üstə gəl R1, R2, R3 kimi yaza bilərəm. İndi nəyə görə mən burada müsbət mənfi qoydum, izah edəcəm. Elə olur ki, bu cərəyan mənbələrini tərs də birləşdirirlər. Yəni, birini tərsinə birləşdirirlər. Bu zaman, əlbəttə ki, vəziyyət dəyişəcək. Necə dəyişəcək? Yəni, müqamətlər üçün heç nə dəyişməyəcək, çünki onlar ardıcı birləşdiriblər, yenə də toplanılacaq. Amma epsilon 1, epsilon 2 və epsilon 3 yazanda, bura baxırıq, bura müsbətdir, bura mənfidir, deməli, bura müsbətdir, bura müsbətdir, bura da mənfidir. Görürük ki, bunlardan biri tərs birləşir. Onda ümumi müqaməti tapmaq üçün epsilon 1, ümumi müqamət deyirəm, EHG-ni tapmaq üçün bunun işarəsi müsbət olur, bunun işarəsi mənfi çıxacam burada, bunun işarəsi yenidir müsbət. Bu formada, yəni istiqamət seçirəm özüm üçün, o istiqamətə görə hansı tərsinə desə onu ondan çıxıram. Amma müqamətlər yenidə dediyim kimi toplanacaq. Onda iyimiz bərabər olacaq, epsilon 1 çıxaq, epsilon 2 üstə gəl, epsilon 3 bölək, R üstə gəl, R1 üstə gəl, R2 üstə gəl, R3 kimi. Bu qədər. Ümid edirəm ki, dərsimiz sizə faydalı oldu. Sən bunu əyir.